26 iyun silahlı qüvvlər gününün yaranması münasibəti ilə Təhsil Respublika İdman Mərkəzinin Gəncə filialı və Gəncədə yerləşən ən saylı hərbi hissənin futbol kollektivləri arasında yoldaşlıq görüşü keçirilib. Oyundan əvvəl mərkəz rəhbərliyi və hərbiçilər bir-birlərinə xatirə hədiyyələri təqdim ediblər. Hakimin start fitindən sonra qarşılaşmaya başlanılıb. Oyun ən saylı hərbi hissənin mini futbol meydançasında baş tutub. Görüş boyu daha üstün tərəf olan hərbiçilərdən ibarət komanda rəqibi 14-6 hesabı vəla məğlub etməyi bacarıb. Bu cür yarışların ənənəvi xarakter alaraq qarşıdakı illərdə də keçirilməsi nəzərdə tutulub. Das ist İdman mərkəzi hər olduğu kimi elə bu da silahlı qüvəllərin yaranma gününü e, məhz Gəncəmizin daxili qoşunlan bicə eləyir. Biz sevinirik ki, bizim gözəl ordumuz var. Biz və ordumuzdan fəxr edirik. Bizim də məqsədimiz, marağımız odur ki, tələbələrimizə gözəl əsər olmağı tövsiyə edirik. Təhsil idman mərkəzinə öz təşəkkürümüzü bildiririk. Bizim silahlı qüvələrin yaranma gününə gəlib bizi yad eliyiblər. Belə yarışlar keçiririk burada. Oyun yaxşı keçdi. Sağ olsunlar. Yoldaşlıq oynadı. Dostluq dostluqla qutardı. Yaxşıdı. Sağ olun.